Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq. Ünsiyyət edək, yaradanımızı tanıyaq. Radio Space-də verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Axşamınız xeyir olsun, hörmətli İftara Doğru proqramının dinləyiciləri. Ramazan-ı Şərifin 3-cü günündə iftar öncədə görüşürük sizinlə. Yəqin razılaşarsınız ki, mübarək ayın gəlişi ilə qəlblərimiz, ruhumuz sakitlik tapıb. Məhz bu ayda qəribə bir rahatlıq, qəribə bir huzur hissi hakim kəsilir insana. Bugün sizinlə söhbətə ilahiyyatçı Yaşar Müəllim Qurbanovu və Regional Psixologiya Mərkəzinin rəhbəri, psixoloq Murad İsayevi dəvət etmişik. Yaşar Müəllim, Murad Müəllim, mübarək aydan hər bir kəsə pay düşür. Sizə də bu aydan yetərincə bəhrələnməyi arzu edirik. Bu ayın bərəkətini arzu edirik sizə. Çox sağ olun. Yaşadığımız dövr zaman insanların daha çox xəstəliklərə, daha çox psixi, ruhi sarsıntılara məruz qalması ilə müşahidə olunur. İnsanların sinir sistemi sanki tarıma çəkilir. Murad müəllim, bir psixoloq kimi siz bunun səbəbini necə izah edərdiniz? Nədən insanlar bu qədər gərginləşib? Mən də bütün Ramazan ayı münasibətilə bütün insanlarımızı, bütün müsəlmanları bu ayın həqiqi mənada istifadə eləyərəkdən, bərəkətindən faydalanmaq arzu edirəm və insanın həm psixoloji olaraqdan, həm mənəvi əxlaqi dəyərlərini inkişaf etdirib psixoloji tərəfdən güclənməsini istəyərdim ki, olsun. Çünki Ramazanın həm təbii ki, inanan insanlar üçün xüsusi yeri var, amma ümumilikdə bu ayda insanların əhval ruhiyyələrini və psixoloji durumlarını nədənsə bilmirəm, o bir aylardan çox fərqlənirlər. Yəni ki, hətta yanımıza gələn insanların da fikir verir ki, çox fərqlənirlər. Çünki spesifik o insanın xarakterində müsbət enerji yarananda, müsbət inanclı enerji yarananda ətrafa o yayıldığını hiss eləyirik. Və ən azından deyək ki, bir nəqliyyatda bir nəfər, iki nəfər oruclu insan olsa, onun o nuru, bərəkəti o bütün nəqliyyatda olanların hamısına yayıldığı üçün çox güman ki, bundandır bu insanlardakı o yüksək mənəvi dəyərlərin ortaya çıxması. Həm psixoloji problemlərin azaldığını görürük. Çünki stres, gərginlik insan psixologiyasında çox vaxtı, mən deyərdim ki, demək olar ki, 90-95% halda inancsız insanlarda daha çox olur. Yəni, inanc insanın sanki həm dünyada, həm mənəviyyatının möhkəmləndirməsində, həm ailə dəyərlərinə önəm verməsində çox önəmli rolu var. Amma baxırıq ki, bütün demək olar ki, psixoloji, nevroloji, hətta psixiatri problemlərin kökündə insanların bir-birləri ilə haradasa qeyri-etik, ondan sonra qeyri-əxlaqi mənəviyyatdan uzaq hərəkətlər və rəftarlarının yığılıb toplu şəkildə bir müddətdən sonra problemə çevrilməsini müşahidə edirik. Ona görə də mən çox istəyərdim ki, bu bir ayın, bir ayda o 11 ayın hardasa ağırlığını, mənəvi boşluqlarını doldurmaq üçün insanlarımız maksimum şəkildə istifadə etsinlər. İnşallah. Yaşar müəllim, amma doğrudan da bu tək görünür insanın halı ilə deyil. Bəlkə də bu, bugünkü elmin hələ tədqiq etmədiyi bir məsələlər var. Bəlkə də daha öncəki alimlər bunu tədqiq ediblər. Ayın özünün qəribə bir hikməti var. Bu ay daxil olduqda, Murad müəllimin də dediyi kimi, istər inanan insan olsun, istər inanmayan insan olsun, qəribə bir rahatlıq, qəribə bir huzur içərisində yaşayır. Bu tək, yəni bir neçə insanın ətrafındakı aura ilə bağlı olan, düşünmürəm ki, bu elə bir məsələdir. Bəlkə də bu həqiqətən, bəlkə də yox, həqiqətən də bu bir kosmik hadisədir. Çox gözəl mütəxəssisimiz bunu izah elədi. Ümumiyyətlə, hər bir Rəbbimizin buyruğunda, yəni o buyruğu ki, insanlar yerinə yetirəndə, istər oruc olsun, digər əməllər olsun, orada bir rahatlıq vardır. Çünki Rəbbimiz Quran-ı Kərimdə buyurur ki, bu Quran-ı Kərimin emmə səbəblərindən birisi odur ki, insanları doğru yola göndərsin, insanlarda rahatlıq yaransın, qəlbi rahatlıq yaransın. Bunun əsası əlbəttə ki, birinci dərəcədə Allaha bağlıdır. Allah Taalanın o gözəl buyruqlarını yerinə yetirəndə insanda rahatlıq yaranır. Baxın, Ramazandan söhbət düşən, Ramazan məsələsini izah elədi. Ramazanda insanların çoxu səbirli. Həqiqətən də bir səbir mədrəsəsidir. Görürsən ki, içki içəndə içkini azaldır, siqaret azalır, əsəblər azalır. Bu özü belə digər insanlara da belə çox gözəl, yəni gözəl təsirdir və hər kəs Ramazandan xoşlanır.
Yəni müəllim qeyd elədi, onun bu aura məsələsi də var ya, digər insanlar da bu təsir var ki, həqiqətən oruç tutan insanlarda bu daha çox təzahür olur. Yəni insanlara qarşı sevgi, rahat davranmaq, insanlara qarşı səbirli olmaq, yəni səbrini cil olmaq. Bütün bunlar hamısı əlbəttə ki, birbaşa Rəbbimizə. Baxın, mən bir gözəl bir məsələni qeyd etmək istəyərdim. Bunu əlbəttə ki, Quran-ı Kərimdən Peyğəmbərimizin kəlamlarına açıqlanır. Alimlərin bir necə deyərlər, bu açıqlaması da bu nəticə olar. Buyurur ki, insan bütün gününü başqa dərdi, qəm, qayğı ilə deyil, yalnız uca Allaha fikirləşməklə keçirərsə. Yəni, gözünü açanda, səhər açanda düşüncəsi nədir? Yəni, bugün mən Rəbbim üçün nə edəcəm? İnsanlara nə yaxşılıq edəcəm? Digər insanlar mənə necə faydalanacaq? Yəni, sadəcə fikri, dünya malı, dünya yığmaq deyil. Yəni, xoş olmaq istəyir. Rəbbi qarşısında insanlara buyurur ki, Allah onun bütün ehtiyaclarını öhdəsindən gələr, qayğısına qalar və onu narahat edən hər bir şeyini həll edər. Allah Taala həmin qulun qəlbini boşaldar ki, qəlbi yalnız ona qarşı sevgi ilə dolsun. Dilini azad edər ki, dili yalnız Allaha zikr etsin və onun bütün əzalarının Allaha itaat etmək üzrə çalışmasına səbəb olar. Baxın, bütün bunların hamısının səbəbi əlbəttə ki, bu mənəviyyata qayıdır. Mənəviyyata qayıdır. Və boşaldır və Allah sevgisi ilə doldurur. Evet. Allah sevgisi ilə doldurur ki, o insan insanları daha çox sevsin. Daha çox sevsin. İşlədiyi yerdə, gördüyü işlərdə daha çox mükəmməl olsun. İnsanlara öz sevgisi ilə, mərhəməti ilə, özünün bacarığı ilə paylaşa bilsin. Yəni, əslində imanın şərtləri, yəni o əməllər ki, var ki, biz etməliyik, onlar hamısı insanın daha fəal, Allahın verdiyi o zamandan daha gözəl şəkildə istifadə etmək, ona buraxılan o ömrü xeyirli işlərə sərf etmək üçün səy göstərməyinə yönəlirsə, bu həqiqətən də imanın şərtlərinə əməl etmiş olur. Yəni, təkcə bir deyək ki, namazı, ya orucu, ya deyək ki, digər şərtlərin yerinə yetirilməsi, bu bir, ola bilsin ki, bir zahiri görünüş olsun. Amma onun həqiqətən də bütün əməlləri, yəni əslində bu şərtlər insanın əməllərini redaktə eləməyə, düzəltməyə, insanı bir varlıq kimi kamil etməyə xidmət edir. Və əgər edirsə, o insanın xoşalına, o artıq həqiqətən də imanını gözəl yaşayan bir insandır. Sovet dönəmində belə bir məşhur ifadə var idi, sağlam bədəndə sağlam ruh olar. Yəni, hər bir şeyi sağlam bədənlə bağlayırdılar. Amma baxın, mən istərdim bu məsələyə həm ilahiyyatçı gözü ilə, həm bir psixoloq gözü ilə baxaq. Doğrudan mı belədir? Sağlam bədəndə sağlam ruh olur və ya sağlam ruhlu bədən özü sağlam olur? Əslində, bədənlə ruhun tamamilə bir-birini, belə deyək də, tamamlaması, yəni 50-50-yə olmasını düşünürəm. Çünki insanın haradasa sağlamlığı, mən elə fikirləşirəm, sağlamlığı olmasa da, deyək ki, olar ki, elə insanlarımız var ki, onların hansısa bir üzvü yoxdur və yaxud da hansısa bir qəzadan mı, hansısa bir hadisədən mi xəsarət alıblar. Amma ki, o insanların həyatda qalması üçün, həyatda mübarizə aparması üçün yalnız hər bir şeyin bu həyatdan ibarət olmadığı düşüncəsi çox önəmlidir. Yəni ki, insan sanki mənim əlim, qolum var və digər insanlardan, belə deyək də, mübarizə aparmaqla o Darwinin ortaya qoyduğu o belə götürəndə təkamül nəzəriyyəsi deyək də, təkamül nəzəriyyəsindən daha güclülər, daha zəifləri yemək məntiqi ilə təbii ki, bu yanaşmadan insanlar bir-birlərinə yalnız yəni hamı Allahın qatında eynidir, bərabər hüquqludur və bərabər yalnız imanları ilə, mənəviyyat əxlaqları ilə fərqlənirlər. Amma bu birinin hansısa bir qolu, əli və yaxud da olmadan da yaşaya bilər. Sadəcə olaraq əxlaqi, mənəvi tərəfdən, psixoloji tərəfdən güclü olması çox önəmlidir. Bütün səmavi dinlərin kökündə dayandığı, əsas hesab elədiyi insanın dünya ilə kifayətlənməməsi anlayışıdır ki, düşünürəm ki, dinin ən böyük məncə sütunu da elə budur. Yəni insanın psixologiyasında əgər bir şey kifayətlə tamamlanacaqsa, deyək ki, 60 il ya 70 ildə bütün dağıdıcı şeyləri eləməyə cəhd edir. Deyək ki, narkotik vasitələrdən tutmuş, əxlaqsızlıqlardan tutmuş, o istəyir ki, 60 ildə ərzində onun da bir 20 ili uşaqlıq və qocalığa düşür təxminən, bir 30-35 ildə maksimum şəkildə
şəkildə dağıdıcılıq göstərsin. Və əgər hər kəs belə eləyərsə, düşünürəm ki, dünyanın heç 5 il, 10 il yaşı olmaz, qabağı getməz. Ona görə baxın, dinin bu tərəfdən illərlə, əsrlərlə nə qədər insanları əxlaqi tərəfdən möhkəmləndirərəkdən, libidinal tərəfdən yox, intellektual tərəfə çəkməsini biz görürük ki, məncə bundan mükəmməl və şərəfli bir şey ola bilməz heç vaxt. Çox gözəl açıqladı mütəxəssisim. Bu bərdə mən Peyğəmbərimizin bir hədisini qeyd etmək istəyirəm. Yəni, insanın, siz qeyd etdiniz ki, sağlamlığı, ruha bağlılığı. Hədisdə Peyğəmbərimiz gözəl bir ifadə edir. Yəni, çox şeydə İslamda alimlər insanın qəlbinə bağlayırlar. Yəni, qəlb təmizliyi, saflığı bağlayırlar. Buyurur Peyğəmbərimiz, İnnə fil cəsədi mudğa. İnsanın deyir, bədənində bir ət parçası vardır. O ət parçası sağlam olarsa, bütün bədən sağlam olar. Yox, fəsada uğrayarsa, bütün bədən fəsada uğrayır. Yəni, bunu belə izah edirlər ki, İslam alimləri ki, İslamın qəlbi, insanın qəlbinin sağlam olmasına Yəni, psixi cəhətdən, yəni insanlara qarşı yaxşı düşünməsi, qəlbində şər olmaması, Murad Məmin qeyd etdiyi kimi, yəni yaxşı əməllər sahib olması, insanlara yaxşı fikirləşir, Rəbbinin buyruqlarını yerinə yetirdir. İnsanlara qarşı kin, küdürət yox, qəzəb yox, ancaq yaxşı insan olmağa çalışır. Ona görə də bütün bədənə sağlam olur. Bu, həqiqətən bütün bədənə təsir göstərir. Ona görə də belə bir gözəl söz vardır ki, sağlam qəlbi olan insanın deyib, həqiqətən də insan üzünün nurundan bilinir ki, bunun sağlam olması. O insanın qəlbinin o gözəlliyi, o ruhu gözəlliyi insanın hətta sifətinə belə vurur, zahirinə belə vurur. Hətta görəndə deyirlər ki, bu nə gözəl insandır belə. Bəli. Hətta onun əzalarında qüsur olmuş olsa, olsa da belə. Mən bir məsələni qeyd etdim. Bir nəfər digər insanı xəstəxanada ziyarət olmuş bir hadisədir. Yəni ibrət üçün Hər zaman zikr edir ki, Allahım sənə şükürlər olsun, Allahım sənə şükürlər olsun. Bu insanın iki ayağı kəsilib, əli kəsilib. Digər bir insan soruşur ki, yəni bilir onu. Deyir ki, sən nəyə şükür edirsən? Artıq iki ayağın yox, qolun kəsilib. Deyir, Rəbbimə şükürlər olsun ki, məni onu zikr edən dil verib, onu xatırlayan dil verib. Yəni hər zaman Rəbbimi zikr edirəm, xatırlayıram, onu anıram, ona dualar edirəm. Yəni insan düşü həqiqətən də İslam dini insanı tərbiyə edərkən sadəcə dünyaya bağlılıq deyil. Var dövlət deyil, həqiqətən mənəvi bağlılıq, Rəbbinə qarşı səmimi olmaq, insanlara qarşı səmimi olmaq. Baxın, mən biraz əvvəl o sözü qeyd edim, buyurur ki, həmən sözünün arxasında o alimlərin o ki, Quran-ı kərim hədislərdən çıxadır. Lakin bir bəndənin deyir, günlü başqa şey deyil, yalnız dünyanı fikirləşməklə keçirərsə, Allah dünya sıxıntısı, qəm kədəri, təlaşı və ağırlığını daşımaq onu vadir edər. Görürsən ki, ancaq Dünya təlaş içərisindədir, hüzün içərisindədir, rahatlıq tapa bilmir ailəsində, cəmiyyətdə, dostların yanında. Çünki düşüncə başqadır, amma Allaha bağlılıq olsa, gör nə gözəldir, Rəbbimiz buyurur Quran-ı Kərimdə, Zuxruf surəsində. Hər kəs Rəhmanın zikrindən boyun qaçırsa, biz ona şeytanı urcaq edərik və onun yaxın dostu olar. O isə təlqin edər. Təlqin edər. Bir maşının var, digərinə al. O birinin yaxşı evi var Bəli. Və səni niyə yoxdur? Bəli. Dünya... Biz nə deyirik? Gözəl bir söz var, həqiqətən də bütün peyğəmbərlərin dediyi bu sözdür. Buyurur ki, Həsbiyallahu və ni'məl vəkil. Yəni, Allah bizə kifayətdir. O nə gözəl vəkildir, yəni dostdur. Allah bizə ən gözəl dostdur, yaxındır. Ona həmd sənalar olsun. Bəli, nə gözəl. Bütün peyğəmbərlərin dediyi, yəni ən gözəl dostumuz, yaxınımız kimdir? Allah. Bəli. Murad müəllim, həqiqətən... Günümüzdə insanlarımız daha çox gərgindir və mən müşahidə edirəm insanların halını çox gərgin halda yəni və hərdən düşünürəm ki, baxın, insanlar hamısı harasa yerə baxır. Bircə anlığa başlarını qaldırıb göyə baxsaydılar, vallahi ki, rahatlıq tapardılar, o səmanın genişliyini görərdilər. Bir qədər düşüncələri genişlənərdi. Bilərdilər ki, bu dünyadan başqa bir geniş bir səma var, bir əbədi dünya var. Tək bir dünya qayğıları insanı qayğılandırırsa, o insan həqiqətən çox gərgin olur. Elə deyil mi? Tamamilə doğrudur. Və insanın ruhunun hissiyatı, ruhən duyduğu, duyma potensialı hamımızda olan 5 duyğu orqanı ilə kifayətlənmir. Yəni, bizim görmə, eşitmə, bilmə, dad bilmə, toxunma, bu üzvlər, kanallar sadəcə olaraq bizi dünyada haradasa dünyada belə götürəndə fəaliyyət göstərməyimiz üçündür. Yəni, ruhun istədiyi o keyfiyyətləri, istədiyi o həzzi,
ruh həzzini verə bilməz. Nə toxunma, nə eşitmə, hardasa deyək ki, musiqi və s. təbii ki, müəyyən dərəcədə təsir edir. Amma ruhumuzun sanki belə götürəndə 125 deyək ki, misal üçün o potensialı var. Amma bizim 5 duyğu orqanımız ilə biz hamısını çıxartmağa cəhd edirik. Və alınmayanda da baxırıq ki, müraciət edən insanlar var ki, hər bir şeylər var, şükür Allaha, daha da çox olsun. Sadəcə olaraq bir mənəvi huzur yoxdur. Yəni ki, insanlar daima nəsə bir daha da çox istəməyə başlayırlar. Deyək ki, libidinal kanal, şəhvani kanalda və yaxud da o mal dövlət yığanda olduqca olmağını istəyir, olduqca bir nöqtədə dayanmır. Çünki ruhun istədiyi o deyil. Yəni, psixologiya ruh haqqında elmdir. Yəni, ruh onu o həzzi istəmir. Yəni, insanın başqa qeyri-adi bir həzzi istəyir ki, biz də axtarırıq yeganə din və ən əsasda bizim dinimiz, İslam dini yeganə bir nöqtədir ki, bütün araşdıranda, baxanda qədim kitablara, lap indi müasirə bir dənə İslam dinini biz görürük ki, ona tərəf gedən insanlar, baxın nevrozda hal-hazırda 3 insandan biridir, depresiv halda həmçinin insanlardan çoxsundadır, yəni depresiya, nevroloji problemlər, insanlar baxır ki, 6-7 aya, misal üçün, hansısa bir xəstəliyi, patologiyanı biz kömək eləyib çıxarıldığı halda inanclı insanların hardasa daha qısa, hətta 50%-dan da daha qısa vaxtda onu daha tez çıxarda bilirik və bir daha ora geri qayıtmırlar. Çünki onun o Yaşar bəy də dedi, o içindəki o boşluğu artıq o mənəvi atmosferlə, ruhi enerji ilə dolmağa başlayır. Və o enerjini yaşadıqca artıq insanlara faydam olsun ona görə ki, mən bu dünyada kifayətlənmirəm, bunların yaxşının da, pisin də qarşılığını mən verəcəm. Yəni, bu məntiq və əqidə məncə insanlığın ən böyük, ən ortaya, belə deyək də, özündə daşıdığı Allah Taalanın insanlara verdiyi məncə ən böyük hikmətdir ki, bizim kitablar, Quran-ı Kərimimiz və bizim bu cür dinimiz var. Bəli, və insanlar bugün daha çox deyək ki, çıxış yolu axtarırlar, ədalət axtarırlar, amma onun ünvanını tapa bilmirlər. Ünvan isə haradadır, Yaşar müəllim? Ünvan isə bizim Rəbbimizin kitabında. Quran-ı Kərim Rəbbimiz buyurdu ki, xüsusilə Ramazan ayında, yəni bu Quran-ı Kərim Ramazan ayında indirildi, insanlar üçün bir hidayət yoldu, nur yoldu, bərəkət yoldu. Mən bir şey əlavə etmək istəyərdim, Murad müəllim qeyd elədi, bu o boşluq məsələsi. Həqiqətən İslamda gözəl bir şey var, amma çox rahat bir ibadətdir. O görürsən ki, insan unutqandır. Allahı xatırlamaq, yəni buna İslam termində Allahı zikr etməkdir. Zikr etmək nə demək? Yəni Allahı xatırlamaq. Yəni, yol gedərkən, evində, yəni, yemək yeməmişdən əvvəl və yaxud da kimsə müəyyən dualar, zikirlər var. İnsanlar unutqanma, onun o qədər faydaları vardır ki, o qədər faydalar var ki, hətta İslam alimləri birisi buyurur ki, insanın qəlbində elə boşluqlar vardır ki, o boşluqlar ancaq Allahı xatırlatmaq doldurur. Və insanın qəlbini bir sudan çıxmış, yəni zikr etməyən insanı bir sudan çıxmış balığa bənzədir. Yəni, bir balıq sudan çıxanda dünyasını dəyişir, ölür, düz nə əziyyət çəkir, yəni artıq nəfəs almır. Həqiqətən də Allahı zikr etməyən, zikrlə dolmayan qəlb ona bənzəyir. Ona görə də buyurur ki, ən gözəl, yəni bunu həqiqətən də Murad müəllim də gözəl açıqlaya bilər. Buyurur ki, Peyğəmbər hədis şərifdir, qüdsi hədisdir, çox gözəl hədisdir bu. Buyurur ki, Allah təala buyurur ki, ey qulum, sən məni öz nəfsində zikr etsən, xatırlasan, mən də səni öz nəfsimdə xatırlayaram. Yox, sən məni bir toplum, İnsanlar içərisində xatırlasan, mən də o toplumdan daha xeyirli bir toplum. Yəni, mələklər yanında səni xatırlayaram. Əlbəttə ki, bundan böyük, gözəl, xoşbəxtli ola bilərmi? Rəbbin səni xatırlayır, səni yada salır. Sən onun ən gözəl bəndəsən, ən gözəl qulusan. Ona görə də yəni, insanın qəlbini həqiqətən belə gözəl duyğular doldurur zikir, ibadə. Və bir şey də mən qısa olaraq etmək istəyərdim ki, bir də ən çox insanları yəni, bu gözəl nemətdən uzaqlaşdıran boş-boş ümitsizliyə qapılmaq fikirlərdir ki, hansı ki, İslam dini bunu qadağan edir. Çünki biz Rəbbimizə təvəkkül etmişik. Biz sıxıntı halında Rəbbimizə qayıdırıq, ona bel bağlamışıq, Rəbbimiz sən köməyimizə gəl. Baxın, insanlara ən çox nədir? Məsələn, sualla qarşılaşırıq da. Bunu da gözəl bir alimlərin birisi çıxardı. Deyir ki, əgər şeytan sənə heç vaxt günahlarının bağışlanmayacağı fikri gətirsə, heç zaman sən bu fikrə uyma. Çünki qurtuluş, nicat yolu Allaha dönməkdir. Allahın fəzilətini, rəhmətini unutma. Çünki Rəbbin deyir ki,
tövbə edəni mən sevirəm. Tövbə edir, bir bəndə tövbə edəndə Rəbbimiz sevinir. Bəli. Bu fikirlərdir ki, görürsən ki, sıxıntı yaranır. Bəzən doğru ki, misal üçün ən böyük səbəblərdən birisi nədir? Yəni bu insanların sıxılması, xəstələnəndə şeytan ona vəsvəsə edir ki, fikir gətirsən heç vaxt sağ olmayacaqsan. Amma bir insan Allahın rəhmətini, fəzilətini, Allahın qüdrətini, lütfünü, bəndəsini sevməsini bunları heç zaman unutmalı deyil. Bəli, və bu həyatın bir sınaq olduğunu və müvəqqəti olduğunu bilən insan o sıxıntılarda çox rahat olur. Əl-Fatihə surəsi 4-cü ayədə buyurulur ki, möminlərin imanı üstünə iman artırmaq üçün onların qəlbinə rahatlıq gətirən odur. Allahdır. Mən istərdim bu qalan vaxtımızı mübarək ayın içərisindəyik. Şükürlər olsun ki, oruç tutanların sayı ildən artır. Bizim dinləyicilərimizə mübarək Ramazan ayında oruç tutmağın mənəvi, ruhi sağlamlığa təsirindən danışaq. Murad müəllim, buyurun. Mən insanın orqanizmində biz baxırıq. Yəni ki, təbii ki, Allah Taala elə yaradıb ki, insan orqanizmi problemə düşəndə öz-özünü qoruyur. Misal üçün deyək ki, depressiya düşəndə qidadan uzaqlaşdırır. Çünki bilirsiniz ki, insanın aclıqla, yəni qidadan uzaqlaşmaqla da terapiya olunur ki, insanın bütün orqanizmasında olan resursları səfərbər olur həmin anda və korreksiya deyirik ki, balanslaşdırma yaradır. Yəni, baxıraq ki, oruçluğun əsas məntiqi yəni buradan irəli gəlir. Yəni, insanın təkcə mənəvi tərəfdən yox, eyni zamanda orqanizmində də bir o səfərbərlik olaraqdan deyək ki, harada bir problem varsa, deyək ki, mədə-bağırsaq sistemində problem varsa və yaxud da il boyunca 11 ay ərzində insanlar qidalanır, istədiyi cürü soyuq, isti-istinin arxasından soyuq, yəni onu tənzimləyə bilmirlər. Amma gəlib görür ki, Ramazan ayında bir sanki bir o fasilə, bir rahatlıq və bir sakitlik olur. Fürsət verir. Bəli. Necə ki, insanın ruhunda bir o komfort, sakitlik yaranır, eləcə də orqanizmdə bir sakitlik yaranır. Qan dövranının sirkulyasiyasının normallaşması, qandakı müəyyən o lazımsız maddələrin sovrulub atılması, həmçinin böyrəklərin, belə deyək də, filtrləşmə, filtrinin təmizləmə prosesini də orqanizmdə aktivləşdirir. Yəni, ümumilikdə götürəndə görürük ki, Ramazanın verdiyi harsa orqanizmimizə də verdiyi təsirlər, müsbət təsirlər heç də mənəvi tərəfdən fərqlənmir. Amma bir şərtlə düzgün istifadə etməklə. Yəni, bəzən olur ki, insanlar iftar vaxtında həddindən artıq çox qidalanır və hansısa bir orqanlarında bir problem olur, mədə ağrıları olur, spazmlar olur və Ramazanla bağlaya bilərlər. Hansı ki, bu çox səhvdir. O insanın özündən asılıdır. Yəni, bizim Peyğəmbərimiz də buyurur ki, yəni xurma, su, yəni elə qidalardır ki, bunlar, yəni başlanğıc üçün. Yəni, indiki alimlər müşahidə edirlər ki, orqanizmdə bir saatdan öncə o çox məşhur dietoloqlar və s. ki, adlarını qoyublar. Yenidə o fikirlərə qayıdırlar ki, qidadan bir saat öncə su içməyin həm çəki atmağa, həm orqanizmin rahatlanmağına, mədə-bağırsaq sisteminin normallaşmasına gətirib çıxarır ki, biz baxırıq 14 əsr bundan qabaq, yəni bu fikirlər söylənilib. Amma biz isə sudan arxasınca, deyək ki, misal üçün küftə bozbaş yeməyə, təbii ki, olmaz. Sonra ağırlaşırıq və həqiqətən də bəli. Həqiqətən çox gözəl. Mən bir özüm, yəni bir hadisəni qeyd edeyim, yəni Ramazanla bağlı. Həqiqətən, Murad müəllim qeyd elədi, düzgün qidalanma olanda çox yaxşı. Məsələn, mən 2 il əvvəl düzgün qidalanmaya daha çox yəni önəm göstərdim. İnan 15-20 kiloya yaxın çəkim azaldı yəni. Özüm yəni fiziki cəhətdən faydalarını gördüm. Sadəcə yəni düzgün yemək, içməyə düzgün riayət eləmək. Çünki bilirsiniz Ramazan biz əvvəl də qeyd etdiyi verişlərimizdə ümumiyyətlə yəni az yemək barəsində peyğəmbərimizin kəlamları var, alimlərin, dəyərli alimlərin sözləri var ki, çünki insan çox yeyəndə ibadətlərdə çox səhlənkar olur. Və çox yeyən insan yoxdur, gecə namazlarına qalxa bilmir, namazları vaxt-vaxtına qala bilmir, Ramazanı yatmaqla keçirir. Sadəcə Ramazan necə gəldi, necə keçdi bilmir. Bir də görür ki, Ramazan qutarır. Bu düzgün deyil. Yəni, amma qaldı ki, mənəvi sağlamlıq, onu biz hər zaman qeyd edirik. Yəni, bunun, Rəbbimiz bunu özünə bir mükafat adlandırır. Görün, bunun qarşılığı nə deməkdir. Buyurur ki, Rəbbimiz, yəni bütün əməllər insanın özünə qayıdır faydası, həmçinin oruc. Amma xüsusilə buyurur ki, Rəbbimiz, oruc mənim üçündür. Yəni, oruc elə bir ibadətdir ki, yəni
Allah'la insan arasında olan səmimi bir ibadet. Heç kimsə sən insanlar önündə yeməsən, oruç tutmasan, heç kimsə bilmicə sən orucu tutmuşsan və ya tutmamışsan. Bu çünki ixlas, həqiqətən ixlas gərəkdən ibadətdir və heç kimsə də bilmir bu ibadət. Səninlə Rəbbin arasında. Ona görə buyurur ki, oruc mənim üçündür və onun xüsusi bir mükafatını verəcəm dünya və axirətdə. Yəni ona görə də insan hər zaman çalışmalıdır ki, Rəbbinə tərəf gəlsin. Buyurur Rəbbimiz Quranda: "Vasjud vaqtarib, səcdə et, yaxınlaş." Yəni oruç tut, yaxınlaş, səcdə et, yaxınlaş. Hər birisi hər aparır bizi yaxınlaşmağa və heç zaman Rəbbimizdən ümidimiz üzməli deyil. Mən bir, yəni bu mövzu ilə Ramazan olduğu üçün bir qəşəng rivayəti demək istəyərdim. Buyurur ki, peyğəmbərimiz: "Atanız Adəm hündür xurma ağacı kimi idi. Boyu 60 dirsək, saçları uzun idi. Övrət yeri isə bağlı idi. Cənnətə xəta etdikdə övrət yeri açıldı. Adəm cənnətdən çıxıb gedərkən qarşısına bir ağac çıxdı. Ağac onu tutub saxladı və Rəbbi ona bu cür xitab etdi: "Ey Adəm, məndən mi qaçırsan?" Adəm isə dedi: "Ey Rəbbim, sənə and olsun ki, etdiyim əməllərimə görə səndən utandığım üçün qaçıram." Amma Rəbbim nə dedi? Qaçmağa ehtiyac yoxdur, mən əffedənəm, mən bağışlayanam. Yəni baxın, Ramazan həqiqətən də bir fürsət olmalıdır. Bizim həyatımızda və digər aylarımızda da necə bir gözəl söz var, hər zaman bunu alimlər qeyd edir. Bütün ilimiz Ramazan kimi bərəkətli olsun, xeyirli olsun. Yəni 11 ayın sultanı sadəcə 11 ayla kifayətlənməsin. Elə ilimiz 11 ay kimi olsun inşallah. Bəli, inşallah, inşallah. Və dua zamanıdır. Buyurun. Ey nuru səməvat vəl ard, ey göylərin və yerlərin nuru, ey göyləri və yerləri öz nuru ilə nurlandıran uca Rəbbimiz, ey Rəbbimiz, sən istədiyini öz nuruna qovuşduransan. Bizlərə bol-bol öz nurundan ver. Həyatımızı, yaşayışımızı, ailəmizi, övladlarımızı, vətənimizi nurla elə. Sən bizim Mövlamız, ən gözəl Mövla, ən gözəl şəkildə imdadımıza yetən sənsən. Ya Həlim, bəndələrinə qarşı mülayim, yumuşaq olan sənsən. Sən Həlim, bağışlayansan, bəndələrinin günahlar edəndə onları cəzalandırmağa tələsməyən və əksinə möhlət verən sənsən. Ey gözəl adlar sahibi, uca Rəbbimiz, bu mübarək günlərdə sənin rizanı qazanmaq üçün oruç tutduq, sənin yaxınlığını qazanmaq üçün səcdələr etdik, göz yaşları içərisində əllərimizi qaldıraraq sənə dualar edirik. Sən dualarımızı qəbul eylə, bizləri sevindir. Bu mübarək günlərdə xeyirxah işlər görənlərin, iftar süfrələri açanların, kasıblara yardım edənlərin mal dövlətinə bərəkət ver. Amin. Allahım, sənin asan etdiyin işdən asanı yoxdur. Həqiqətən sənin üçün çətin bir iş yoxdur. Sən dünya həyatını və sənin itaətində davam olmaq üçün bütün yolları bizim üçün asanlaşdır. Allahım, səni zikr etmək, sənə şükr etmək və sənə gözəl tərzdə ibadət etmək üçün bizlərə yardım eylə. Qəribləri yönəldən Rəbbimiz, qəlblərimizi sənə itaət üçün yönəlt. Ey Rəbbimiz, sənə çoxlu-çoxlu şükürlər edən, səni tez-tez yada salan, səndən qorxan, sənə müti olan, sənə boyun əyən, sənə çox yalvaran, sənə üz tutan bəndələrindən eylə. Tövbələrimizi qəbul eylə, günahlarımızı yu, dualarımızı qəbul eylə, qəlblərimizi haqqa yönəlt, dilimizə doğruluğu öyrət. Allahım, yoxsulluqdan, qıtlıqdan, zəllikdən, o cümlədən, zalimlikdən, məzlumdan sənə sığınırıq. Ey Rəbbimiz, bərəkət, rəhmət, fəzlə və ruzi qapısını üzümüzü açıq elə, səndən üz çevirməyən və sabit qalan real xoşbəxtlik diləyirik. Ey Rəbbimiz, xəstələrimizə şəfa ver, dünyasını dəyişmiş bacı və qardaşlarımızın, yaxınlarımızın, qohumlarımızın yerini cənnət elə, mübarək Ramazan günlərində onları da əff etməyin onları sevindir. Ey Rəbbimiz, gözəl vətənimizə daha da xeyir və bərəkətli elə, sən ölkəmizi fitnə fəsadlardan qoru, ölkəmizə bəxş etdiyin firavanlığı müstəqilliyimizə daim elə. Amin. Amin. Murad müəllim, dua sizindəndir. Mən də özüm bir hər zaman etdiyim duaların bir kəlmə ilə demək istəyirəm ki, Allah Taala bütün Ramazan ayı boyunca və Ramazan ayında gizlənən Qədr gecəsinin bərəkəti rızası üçün bütün bizim insanlarımızı, ölkəmizdə yaşayan müsəlmanları və bütün dünyada yaşayan insanlarımızı silahsız, müharibəsiz, döyüşsüz, aclıqsız, susuzsuz, inşallah susuzluqdan əziyyət çəkənlərin və bütün dünyamızda olan insanlarımızın, əqidəsizlərin, ateistlərin, mənəviyyatsızların şərindən qorusun və onlara da Allah Taala hidayət eləsin inşallah ki, Allah Taala yəni insanları bütöv yaratdığı üçün, hər kəsi bir-birindən ayırmadığı üçün inşallah bütün insanlığın əqidəsi, mənəviyyatı
bütöv olsun, bir olsun və təbii ki fizioloji və psixoloji möhkəmlikdə daim olsun inşallah. Amin. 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 Allah dualarımızı qəbul eləsin, qəlblərimizi səlim, imanımızı kamil etsin inşallah. İnşallah. Hörmətli iftara doğru proqramının dinləyiciləri, Allah orucunuzu qəbul eləsin. İnşallah sabah iftar öncə yenidən sizinlə görüşünüzə gələcəyik. Sağ olun, Allah amanında qalın.